Təhsil millətin gələcəyidir, deyən ümummilli lider Heydər Əliyev Azərbaycanda təhsil sahəsinə həmişə diqqət yetirib və ona qayğı ilə yanaşıb. Hazırda bu proses Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Müstəqilliyimizin ilk illəri ilə müqayisədə görürük ki, təhsildə məktəblərin yenidən qurulması, dərsliklərin və təhsil proqramlarının yenidən tərtib edilməsi və s. ilə bağlı müxtəlif problemlər artıq aradan qaldırılıb. Ölkədə aparılmış məqsədyönlü siyasət nəticəsində yeni məktəblərin tikilməsi, yeni dərs metodlarının tətbiq olunması ilə ciddi işlər görülüb. Tam əminliklə deyə bilərik ki, Azərbaycan Respublikasının təhsil məktəblərinin maddi-texniki bazasının möhkəmləndirilməsi haqqında verilmiş tarixi fərmanlar, sərəncamlar təhsilimizi dünya standartları səviyyəsində qaldırdı. Artıq yeni dərs ilinin başlanmasına sayılı günlər qalıb. Abşeron rayon məktəbləri yeni dərs ilinə hazırlıq məqsədi ilə cari təmir işlərini başa vurub. Buna misal olaraq, Səmədxan Əzizov adına aşağı Cüzdək qəsəbə tam orta məktəbini göstərmək olar. Sözgedən məktəbin direktoru Xuraman Kərimova bildirdi ki, 1961-ci ildən fəaliyyət göstərən məktəbdə cari təmir işləri artıq yekunlaşıb. Təhsil ocağı hər il mütəmadi olaraq təmir etdirilir. İyun ayından başlanan təmir işləri sözgedən təhsil ocağında çox yüksək səviyyədə həyata keçirilib. Hazırda sinif otaqlarında səliqə-səhman yaradılıb, divarlarda kosmetik işlər görülüb. Xuraman Kərimovun sözlərinə görə məktəbin ilbəil uğurlar da artır. Aşağı Cüzdək qəsəbə tam orta məktəbdə təhsil keyfiyyətinin və tələbə qəbulu nəticələrinin yüksəldilməsi qarşıya qoyulmuş prioritet məsələlərdən hesab edilir. Artıq Abşeron rayonu üzrə yüksək bal toplayan şagirdlərin, həmçinin xidməti işində fərqlənən peşəkar pedaqoji kollektivin məhz bu məktəbdən də seçilməsi elə bunun əyani sübutudur. Diqqətə çatdırıldı ki, Səmədxan Əzizov adına aşağı Cüzdək qəsəbə tam orta məktəbi bu iki tələbə qəbulunda çox yüksək nəticə əldə edib. Belə ki, bu il məktəbin 36 məzunundan 8 nəfəri ali məktəbə sənəd verib, 7 nəfəri tələbə adına qazanıb. Məlumat üçün bildirək ki, hazırda məktəbdə 800-dən çox şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 59 pedaqoji heyət məşğul olur. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.